Hər vaxtınız xeyir olsun. Bugün mən sizə Facebookda yazdığım bir yazını oxumaq istəyirəm. Bu xalqı böyütməliyəm. Yəni, bu xalqı böyütməliyik ki, onun həyatı da böyüsün, genişlənsin. Və bu yazını yazandan sonra Sezen Aksu'nun bir mahnısı yadıma düşdü. O mahnıda deyir ki, bu qızı böyütməliyim, kör ateşlərdə yürütməliyim, dəyirmənlərdə öyütməliyim. Və bunun farkındayım. Yəni, mahnı farkındayım adlanır. Çünki insan fərqində olanda onun həyatı da dəyişir, dünyası da dəyişir. Xalqı böyütmək. Qərarlar qəbul etmək və məsuliyyət daşımaq sənin böyüdüyünü göstərir. Bunlar yoxsa, balaca uşaq həyatını davam etdirirsən. Böyümək nədir? Öncə bunu müəyyən etməliyik. Böyümək budur ki, mən bilməliyəm mənim üçün yaxşı olan nədir, pis olan nədir. Mənim üçün mühüm olan nədir, olmayan nədir. Başqalarının bizə pis və yaxşı olaraq diktə etdiyi bu onlara görə elə, sənə görə olmaya bilər. Məsələn, valideynlər uşağına deyir ki, böyüklərə qulaq asmaq lazımdır. Onlar həmişə haqlıdır. Nəticədə bu uşağın şuur altına yeriyir. Və o düşünür ki, o özü üçün qərar verə bilməz. Buna haqqı yoxdur. Hardasa ağıllı insanlar var və onlar buna qərar verməli və o bu insanların sırasına aid deyil. Yəni, bizim xalqa da şuur altı uşaq vaxtdan təlqin eləndə, böyüyəndə də həmişə belə qalır. İnsan uşaqlıq və ərgənlik dövrlərində əsas başqalarının dediklərinə hədəflənir. Uşaq valideynləri üçün yaxşı olmağa çalışır. Və sizə burada bir sual verirəm. Yadınıza salın, nələr edəndə valideynləriniz sizi bəyənirdi, nələri edəndə bəyənmirdilər. Yəni, hər biriniz, bax, uşaqlıq dövründə bir yada salın. Ki, yəni, ata, ana, siz onlara nə edəndə bəyənirdilər, nəyi etməyəndə yox. Yəni, bu, elə bil ki, gələcək həyatımızın əsas çizgiləri çəkilən zamandır. İnsanlara sevgi və anlayışla yanaşanda nədən qudururlar? Yəni, baxırsan ki, ətraf insanlara iltifatla, anlayışla, sevgi ilə yanaşırsan və bir də görürsən ki, yəni, o insanlar çox dəyişirlər. Nədən? Və üstəlik, özlərinin istəklərini sənə dayatıb, güya sənə yaxşı olacağını, güya sənin yaxşılığını istədiklərini sənə aşılamağa çalışırlar. Yəni, sən onlara qarşı mədəni olanda, kültürünü, anlayışlı olanda. Bu da uşaqlıqdan gələn bir şey. Valideynlər, ətrafımızda olan böyüklər uşağa bunu aşılayıb. Bu da şuur altı bunu fürsət düşəndə digərlərinə qarşı edir. Və alınmayanda valideyn bir zaman ona necə müamilə göstərirdisə, indi o da qarşısındakına bunu edir. Rədd ediləndə də təəccüblənir ki, axı mən onun yaxşılığı üçün bunu deyirdim. Yəni, valideyn onun dediklərini etməyəndə verdiyi reaksiyanı verir. Fərqində deyil nə etdiyinin, fərqində olmadıqca yenə eyni şeyləri təkrar edəcək. Amma həmən bayaq iltifat göstərdiyin adama, anlayışla göstərdiyin adama, yumşaq yanaşdığın adama, artıq o ki, sənə dayatır öz istəklərini, sən ona qarşı dominant roluna girəndə o yenidən yerinə qayıdacaq əvvəlki yerinə. Valideyn acıqlananda verdiyi təpkini verəcək. Yəni, valideyn acıqlananda uşaq necə susursa, necə əvvəlki o kirpi formasına büzüşüb qayıdırsa, o böyük adam da inanın ki, eyni münasibəti göstərir cəmiyyətdə. Çünki qalırsan, məsələn, mən özümlə deyirəm də, yumşaq olursan, anlayışlı olursan, elə bir ki, bilməm, əziklikmi, qurbanlıq sindromunda mı deyir insanlar, elə bir ki, səni üstündə özlərini tatmin etməyə çalışırlar. Amma sonra köbut olanda da deyirlər, köbutsan və qalırsan belə ki, necə edəsən, bu cəmiyyətdə necə yaşayasan. Xalqımız niyə meydana çıxmır? Sualının bir cavabı da bu. Niyə Gürcü, Erməni, Ukraynalı, Alman, Fransız, xoşuna gəlməyən bir şey olanda lider-mider gözləməyib, anında ortaya çıxıb etiraz edir. Bizimkilər bu qədər zülmə dözür.
Bax, budur mentalitet. Hamının bizə gözə soxduğu o. Amma bəzən mən soruşam, tamam, sən mentalitet deyirsən, nədir o mentalitet? Durub ma yallını, sazı, qavalı zadı. Deyirəm, onlar folklor deyil. Mentalitet nədir? Onu da mən sizə başa salım. Bizim çürük mentalitetin ən əsas, belə deyək də, çürük hissəsi böyüyə qulaq asmaq lazımdır. Yəni, böyük həmişə haqlıdır və böyüyə qulaq asmayan, hələ deyirlər, böyürə-böyürə qalır. Yəni, bu timsalda bir mentalitetin bir istiqaməti var. Hər şeyi böyüklərə, liderlərə buraxmanın səbəbi, bax, o uşaqlığımıza gedir. Çünki bunu bizim uşağın beyninə o dövrdən yeridiblər ki, sən uşaqsan, sən bilməzsən, mən sənin yaxşılığını istəyirəm, falan filan. Uşaqları böyüdəsi validin ya digər böyüklər bizdə əksinə uşağı kiçildə gedirlər. O kiçik uşaqlar da böyüyəndə ətrafındakıları kiçildə gedir. Hansı xalqda ki, uşağa şəxsiyyət kimi yanaşılır, bax, o xalq böyüyür. Mən ona görə hər bir insana bir şəxsiyyət kimi yanaşıram. Onu öyrənməyə, özünü görməyinə çalışıram. Amma o yenə özünə yox, başqalarına odaqlanmaqda davam edirsə, İsrar edə durmuram. Fikirləşirəm ki, həyatdan hələ lazımınca dərs almayıb. Həyat hələ bu insana çoxlu-çoxlu dang-dang-dang etməli. Ya yeni dang-dungdan nəsə alınacaq, ya da ölənə kimi bu cür qalacaq. Dəyişmək üçün bilgi lazımdır. Öz daxilini inib analiz etmək lazım. Bunu isə çox adam anlamır. Anlatı da bilməzsən. Çünki həyatında nəsə yeni bir şeylər etməli ki, nələrsə yeni şeylər gətirsin. O isə konfort zonasına çıxmaq istəmir və hətta bunu onun əvəzində başqalarının etməyini istəyir. Uşaqlıq travması. Xalq da elə. Dediyim kimi, məsələ Heydər, İlham deyil. Onları orada saxlayan çoxluğun düşüncəsi. Hələ bəziləri də deyir, ha, prezident daha yaxşı bilər. Yenə seçilən, xalqı ilə hesablaşmağa məcbur olan, ona hesabat verən biri olsaydı, bunu hardasa qəbul etmək olardı. Yaxud müxalifətdə Əli, İsa, Musa, Vəli, yəni ki, bütün o göbələk lidericiklər və s.lər, yəni siyasətə gedib bir şey demək istəyəndə, deyirlər ki, sən kimsən ki, onlar yaxşı bilər, sən siyasətçisən. İndi nələrinsə dəyişməsi üçün bu düşüncə, bu yanaşma tərzi dəyişməlidir ki, bir adam hər şeyi bilə bilməz. Bir adam digərləri üçün nəyin yaxşı olacağını bilə bilməz. Hətta o səni çox istədiyini desə də. Gənc yazar Murad Cəfərovun uşaqlar üçün yazdığı 4 sirli aləm kitabında olduğu kimi. Həmin kitabı göstərirəm və bir gün onun haqqında ayrıca məlumat verəcəm. Bu kitabda, bax, bu mənim danışmaq istəyim mövzu haqqında çox gözəl nüanslar var. 4 sirli aləm. Gənc yazar Murad Cəfərov. Murad Cəfərov uşaqlar üçün yazdığı 4 sirli aləm kitabında olduğu kimi. Uşaq piyanoçu olmaq istəyir, amma ana onu mühəndis etmək istəyir. Ana da oğluna bunu onu çox istədiyi üçün etdiyini deyir. Halbuki bu sevgi deyil. Bu kitabı alıb həm özünüzün, həm uşağınızın oxumağınızı istəyirəm. Xalqımı bədbəxt edən əsas düşüncənin naqisliyi kitabda çox aydın dillə açılır. Sevdiklərinizi itirməmək istəyirsinizsə, baxış açınızı, yəni bucağını dəyişdirin. Day ana uşağı burada çimdikləyir, ata da oğluna bunu anasının onu çox istəməyi ilə əlaqələndirir. Ata eşək boyda burada arvadını, yəni arvadını başa salmalıdır ki, yəni uşağı çimdikləmə, yəni ona fərqində olmağı öyrətmək əvəzinə uşağı anlayışlı, yəni anlayışlı uşağından gözləyir ki, ana səni çimdikləyirsə, ana sənə qarşı bunu edirsə, güya o səni istədiyindən edir. Bir tərəfdən də nə etsin yazıq kişi? Bizim arvad çoxluğuna mən deyə-deyə kiçik bir şeylərin fərqində olmağı aşlaya bilmirəm. İllərlə yanımda olan insanlara təsir edə bilmirəm. Amma sonra da mənə özənirlər. Deyirəm ki, belə edin, sizdə məndən də gözəl alınacaq. Mən hələ bunları gec anladım, gec fərqində oldum. Mənə bunları deyən olmayıb, vaxtında deyən olsa, o insana ömrümün sonuna kimi şükranlıq duyardım. İndi dünyada olan və bilgiləri, duruşları ilə mənə kömək edən insanlara və məni onlara yönəldən nəsnələrə
Blaqədarı edirəm, həmişə təşəkkür edirəm. Uşağa seçim vermək deyəndə mən nəyi nəzərdə tuturam? Bu da kör-köranə olmamalı. Uşaq böyüyənə kimi ona istiqamət verməlisən, amma ona seçim haqqı da tanımalısan. Hər varlıq içində Tanrının ona verdiyi zərrəni özü kəşf edir və nə istədiyini, nəyi yaxşı edə biləcəyini qəlbinin səsi ilə hiss edir. Misalla izah edim. Bir mağazaya girirsiniz. Uşağa ya demirsiniz ki, get istədiyin paltarı seç, ya da hər şeyi özün seçmirsən. Sən sadəcə paltarlar haqqında, onların yaxşı və pis yönləri haqqında məlumat verirsən, seçimi uşağa buraxırsan. Məsələn, mən qızımı bahalı paltar alan mağazaya da aparardım, ucuz olana da və bahalı brend sayılanların əslində bir reklam olmasını, bu paltarların çoxunun da materialını göstərərdim. Bədəni necə həbs etdiyini, hava buraxmadığını. Zaqatalada bir zamanlar Pakistan malları satılan bir mağaza vardı. Bilmirəm, indi qalıb mı? Gərək baxım. Orada paltar həm ucuz idi, həm də pambıq. Hava buraxan, tərlətməyən, rahat hiss etdirən. Qızlarımla balaca vaxtdan oranı tanıyandan lazım olan şeylərə öncə orada baxardım. Misirə gedəndə də ən gözəl su çəkən dəsmalların orada olduğunu kəşf etdim. Sadə dəsmallar idi, amma bədənə toxunuşu elə gözəl və zərif idi ki, ilahi deyərdim, nə gözəl dəsmallar. Yəni, sadə dəsmalda heç görsəz almazsınız. Yoxsa ki, bahalı, görkəmli dəsmal alırsan, bir damcı suyu götürmür, yəni xeyri yoxdur suyu götürməyə. Onların ucuz olması onların keyfiyyətsizindən xəbər vermir. Sadəcə o ölkələrdə qoyulan maya dəyərindən asılı. Məsələn, o dövrdə beldən aşağı şalvarlar var idi. Gənclərə deyərdim ki, o şalvarlar çox ziyandı da, qızlara da, olanlara da. Həm fiqurana ziyandı deyirdim, həm çanaq, yəni elə bil ki, o orqanizmanın, qamətin inkişaf etdiyi dövrdə çox giyinirdilər də, ərgən dövrlərdə. Amma sonra görürdüm ki, yenə o şalvarı giyinirlər, daha heç nə demirdim. Çünki mən artıq öz anladıqlarımı demişdim. Gerisi onların seçimi idi. Yaxşı ki, indi o şalvarlar aradan çıxıbdı. Yoxsa bel yuxarı şalvar tapmazdım o vaxt qızlarıma. Zorla oradan-burdan tapırdım, gəzib. Xalq da elə, deyirəm, təkrar edirəm, gerisi ona qalmış. Böyümək, fərqində olmaq. Mən heç kəsə mənim kimi ol demirəm. Əksinə, özün kimi ol, özünü kəşf et, özünü yarad. Kimsə səni xoşbəxt edəcək şeyləri səndən yaxşı biləməz deyirəm. Bax belə, əzizlərim, düşüncə dəyişsə, inanın ki, artıq hər dəfə xalqa xoş olmayan nələrsə olanda, artıq kiminsə ya kimlərinsə onları təşkilatlandırması lazım gəlməyəcək. Onlar özləri, bax o gürcü, erməni, alman, fransız və başqaları kimi küçələrə axışacaq. Bu belə olanda hakimiyyətə kim gəlirsə gəlsin, sizinlə hesablaşmağa məcbur olacaq. Geri addım atacaq. Daha indiki kimi öz ağlı necə əsir, elə hərəkət etməyəcək. Bunun üçünsə xalqımızı böyütmək lazım. Zaten xalqa fərqli nələr isə deyənlər də az oldu tarix boyu, amma onlar dedilər. Zərdabi, Axundov, Sabir, Cəlil Məmmədquluzadə və digərləri deyibsə, hələ o cür ağır zamanlarda, o cür ən ağır mühafizəkar dövrdə, indi nədən anlayanlar, bilənlər anladıqlarını, bildiklərini, fərqində olduqlarını deməməli və ya yazmamalı. Tanrı sənə bu bəsirəti, bu bacarığı veribsə, demək ki, sənin yer üzündə missiyan bu. Postscriptum. Ağıllı və dəyərli bildiyim bir insan pul qazandığını deyəndə bu yaxın bir ayda belə bir insanla söhbətim oldu. Mən onu ağıllı, dəyərli bilirdim. O demək iş qurub pul qazandığını deyəndə mən dedim ki, çox gözəl. Umarım kiçik, lap kiçik bir hissəsindən də dünyanı gözəlləşdirmək üçün istifadə edərsən. Əlbəttə söhbət dilənçilərə ya əzik insanlara nəsə etməkdən getmir. Amma o bu smile ki qoydu. Belə smaylik var ya, üzünə tutan. Və məsələ aydın oldu. İllər sonra Tanrı nədən bu insanla yenidən məni qarşılaşdırdı? Sualın cavabı aydın oldu. 1. Göstərdi ki, bu insan heç də göründüyü kimi deyilmiş. 2. Sadəcə yiyib, içib, sıçıb, fürsət düşəndə də hedonizmə meyl edən biriymiş. Hedonizm, yəni
hər şeydə həzzə qaçan, aşırı, yəni hər şeydən sadəcə həzz almağa çalışan adama deyirlər. Aşırı yəni. Amma insanlar anlamır ki, bu zaman aldıqları həzz də dərin olmur. Heç doğru düzgün həzz də ala bilmir. Yəni sənin daxilin boşdursa, mənəvi cəhətdən boşsansa, sən heç bir şeydən həzz ala bilməyəcəksən. Çünki özünüz görürsünüz də, insanlar bir balaca ev tikir, sonra ondan böyüyünü tikir, sonra onun böyüyünü tikir, maşın alırlar, ondan sonra bağlı paltar alır, amma içindəki boşluğu doldura bilmirlər. Çünki için mənəvi cəhətdən belə zəngin olanda, sən mənim olan gözəldir deyirsən, xırda şeylərlə də kifayətlənirsən ki, əsas mənəvi zənginlikdir. Beləliklə, əzizlərim, yəni xalq böyüməsə, tarix boyu oyunların qurbanı olacaq. Yəni, qurbanlıq xalq sindromundan çıxmayacaq. Bunun üçün də böyüməliyik, fərqində olmalıyıq. Sırf Heydər, İlham kimilər hakimiyyətə gəlməsin deyə yox, sabah meydanda olanda Əbülfəz, İsa Qəmbər, Əli Kərimli kimi meydanda qoyub qaçmasınlar deyə həm də. Sən artıq hər bir insan özünə inanıb, özündə məsuliyyət hiss edib o meydana çıxacaq, kiməsə bel bağlamayacaq, o müxalifətdəkilər də, o hakimiyyətdəkilər də səndən xalq kimi hesablaşmalı olacaqdır. Çünki xalqın gücü yoxdursa, xalq öz fərqində deyilsə, belə gəlib, belə də gedəcəkdir. Mən isə bunu istəmirəm. Mən bu ölkədə bir şeylərin dəyişməsini istəyirəm. Bunun üçün isə bizlər dəyişməliyik, böyüməliyik. Mən özüm bu qızı nə qədər böyütə-böyütə getmişəm ki, həyatda hər insan zərbə vuranda, hər aldanılanda, hər həyat başqa planlar qoyanda burada yıxılıb qalmayım, ayağa durum və əziklik sindromunda olmayım. Ona görə də böyüməliyik və böyütməliyik. Hələlik isə xoşça qalın. Yeniden büyütmeliyim, kor ateşlerde yürütmeliyim, değirmenlerde eritmeliyim. Farkındayım, farkındayım. Bu kızı yeniden büyütmeliyim, kor ateşlerde yürütmeliyim, değirmenlerde eritmeliyim. Farkındayım, farkındayım. Kazanmalı, kaybetmeliyim, aşk uğruna harp etmeliyim. Kızı yeniden büyütmeliyim.